Vas-y. Okay. Belə başlayabiliriz dostlar. Deməli, hər vaxtınız xeyir, hoş geldiniz ve biz dünənki mövzunu devam edəcəyik. Bugün həmin prezentasiyanı bitirmeye çalışarıq. Ne kadar müvəffəq olacaq bilmirəm. Çünkü mövzular bəzən belə deyək də, sadəcə mövzuya toxunub keçmək deyil, mövzunun üzərində işləmək lazımdır, misallar vermək lazımdır ki mövzunun ne kadar anlaşılıp olup olmadığına bakmak lazımdır ve aynı zamanda yani belə deyə, misallar ederek bazen cevaplarda səhvlərimizi görmüş oluruq, cevaplardaki səhvlərimizdən xəbərdar oluruq ve bu şekilde irəlidə bu tipli səhvlərini etmemek için məsələn ola bilər imtihanda, ola bilər iş dünyasında Linux arxasında işləyərkən yani xırda bir hərf xətası simvol hətta demiyorlar, simvol xətası fərqli nəticəyə gətirib çıxara bilər və hətta yanlışlıqla bütün sistemin çökməsinə səbəb ola bilər. Onun üçün öyrəndiyimiz əmrləri, funksiyaları, bunları biz misallarla həm göstərməliyik, həm belə deyə, məşq eləməliyik. Əks təqdirdə, dediğim kimi, bunu sadəcə teorik olaraq buradan alıb, saxlayıb müəyyən müddət sonra aklımızdan çıxıb gedəcək. Ancaq misallarla bunu daha da möhkəmləndirmə fürsətimiz, şansımız var. Yadıma düşmüşkən, hər kəsin Ramazan ayı mübarək olsun, oruç tutanların oruçları qəbul olsun inşallah. Sizə də iftara bir şey qalmaq deyilsin, sizdə 2-3 saat nəsə bir şey qalır. Bizdə səhərdir, biz hələ gün yeni başlayır. Allah qəbul eləsin bütün oruç tutanların, ibadət edənlərin ibadətlərini. Okey, o zaman başlaya bilərik. Mən ekranı paylaşım və başlayaq. Deməli, aha, tam bu əsnada mənim PDF-im bağlandı. Bir də açmağa çalışaq. Görək, bu səfər xəta verəcək mi? Yox, bu da işlədi. Okey, deməli dostlar, biz xatırlayırsınızsa, dünən, baxın bir dəqiqə PDF. Əgər belə problemi davam edərsə, mən browserda açmağa çalışım. Okey. Meet, sign out, this device, continue. Deməli, iki avadanlıqda yalnız deyə işlədə bilərsən, tamam olsun, ama bu mənə vacibdir. Okay, deməli, xatırlayırsınız, dünən dostlar, biz bu əmirlərə baxmışdıq. Head, tail, card, sort, TR-ı daha irəlidə baxacaq, WC və diff əmirlərinə baxdıq. Grep əmrin içərisində də biz daha doğrusu piping elədiyim zaman TR əmrinə baxacaq. Və xatırlayırsa demişdik ki, head əmri ilə biz faylın yuxarı hissəsindən, baş hissəsindən müəyyən bir sətirləri, müəyyən bir sayda sətirləri və yaxud da müəyyən bir sayda hərfləri ekrana çıxarda bilirik. Və bunun üçün biz N parametrini istifadə edə bilərik sətir sayını vermək üçün və yaxud da C hərfini istifadə edə bilərik hərf lərin sayını vermək üçün, simvolların sayını vermək üçün. Eyni məntiqlə tail əmri də eyni formada işləyir. Və demişdik ki, əgər heç bir parametr verməsək, head və tail əmrləri üçün default olaraq susmaya görə ilk 10 sətri ekrana çıxardır. Head olarsa ilk 10 sətri, tail olarsa son 10 sətri ekrana çıxardır. Və parametr birbaşa rəqəmlə verilərsə, option, gördüyünüz kimi minus 3, minus 5, minus 7, bu birbaşa həmin sayda sətirləri ekrana çıxardır. Yəni, susmaya görə, belə deyək, susmaya görə line parametrini qəbul edir. Yəni, n parametri ki, var idi, biz istifadə edirdik, həmin parametri qəbul edilmiş olur. N parametri vermədən də birbaşa sətir sayını bu şəkildə verə bilərik. Sonra demişdik ki, cut əmri var, xatırlayırsa cut əmri sütuna görə kəsir faylları. Misal üçün, əgər biz C parametri istifadə eləsək, bu simvola görə ekrana çıxardır və yaxud da kəsir. Aralıq versək, birdən ona bu şəkildədir. Sadəcə xəd 10 versək, deməli, bu lap başdan deməkdir. 2 və xəd versək, bunu deməmişdik. 2 və xəd qoyduğumuz zaman sona qədər, ikincidən sona qədər çıxart deməkdir. Eyni məntiqdir.
Ve F hərfi istifadəlisi bu sütunlara göre işleyir, hərflere göre değil. Ama sütunlardaki ayrı delimiter farklı olarsa, ki default tabdır gördüğünüz gibi, ama farklı olarsa biz delimetri gördüğünüz gibi bu D parametriyle verebiliriz. D'den sonra həmin simvol veririk. Hansı simvol ki delimiter şəklindədir. Sütunları ayırdan simvol nədirsə burada verə bilərik. Amma xüsusi bir simvol olarsa, məsəl üçün boşluq kimi, o zaman biz bunu dırnaq içərisinə almalıyıq. Tək dırnaq və ya quşa dırnaq fərq etməz. Sort əmri ilə xatırlayırsa demişdik ki, biz faylın tərkibindəki məlumatı sortlaşdıra bilərik, sıralaya bilərik və əgər F istifadə eləsək, bu case-i, yəni böyük-kiçik hərflərinə baxmadan əlifba sırasına göre sıralayır. N qoysaq isə rəqəmləri rəqəmsəl formada rəqəmə dayanaraq, rəqəmin dəyərinə baxaraq sıralayır. Numeric sort deyilir. Və əgər bu olmazsa rəqəmləri hərif kimi qəbul edir və birinci simvola baxır sadəcə. Yəni 1 milyondan sonra 2 gəlir. Çünki başda 1 durur, amma 2 sonraki sıralamaya görə sonraki rəqəmdir və yaxud da simvoldur, belə deyək. Onun üçün numeric sort eləməsək, o zaman səhv sıralayacaq. U hərfi də qoysaq, deməli, unikal nəticəli göstərir. Yəni, təkrarlar varsa, təkrarları yığışdırır, sadəcə birini saxlayır. R qoyarsaq, tərsinə sortlaşdırır. K qoysaq, sütunu müəyyən eləyə bilirik, hansın sütuna görə sıralaya bilərik və sütunların arasında delimiter fərqli olarsa D yox, T hərfi istifadə olunur, parametri olaraq istifadə olunur. Bu şəkildə sort əmrini istifadə eləyə bilirik. Daha da sonra WC dedi, WC də word count sözündən gəlir, yəni neçə dənə söz var, neçə dənə sətir var, neçə dənə simvol var, biz bunu bu əmrdən öyrənə bilirik. Üçünü bir yerdə göstərir default olaraq. Lakin ayrı-ayrı görmək istəyiriksə, L parametri versək, sadəcə sətri göstərəcək. W parametri versək, sadəcə sözü göstərəcək, söz sayını. C versək, sadəcə hərf sayını göstərmiş olur. M də C ilə eynidir, sadəcə birində byte-dir, birində character-dir. Xatırlısınızsa demişdi ki, bəzi simvollar 2 byte ola bilir. Məsəl üçün Çin hərfləri, Yapon hərfləri, Rus hərfləri, Ərəb hərfləri, amma İngilis hərfləri, yəni ASCII table-dakı hərflər 1 byte hesab olunduğu üçün belə deyək. M parametrinin C parametri eyni olmuş olur. Məsəl üçün biz desək ki, L parametri ilə biz bir işi neçə sətir var. Əgər W desək, o zaman neçə söz var. Əgər C desək, neçə hərf var. M desə nəticə demək olar ki, eynidir gördüyünüz kimi. Onun üçün bizdə xüsusi bir simvollar olmadığına görə nəticə eyni çıxır. Və diff əmri ilə demişdik ki, biz faylları müqayisə edə bilərik. Yəni, bu əsasən harada bu fayda alır dostlar? Tutaq ki, sizin 2 dənə faylınız var və böyük bir fayldır. Təsəvvür edin, yüzlərdə səhifəsi var. Ancaq siz bilmirsiniz ki, bu eynidirmi? Çünki adı eynidir. Eynidir mi? Arasında fərq var mı? Çünki üzərinə yazanda ikisindən biri gedir. Hansını üzərinə yazırsa köhnə altdakı yuxa çıxır, itir. Onun üçün diff əmri ilə siz onları müqayisə edə bilərsiniz. Baxıq görə eynidir mi? Əgər eynidirsə heç bir fərq çıxmır ortaya. O zaman bilirsiniz ki, bunlar eynidir. Birini silə bilərsiniz. Amma diff ilə fərq ortaya çıxarsa bu zaman bilirsiniz ki, burada nəsə bir dəyişiklik edilib. Başqa bir cəhət haradadır? Biz misal üçün burada Kanadada bu əmri nədə istifadə edirik? Biz tələbələrə tapşırıq verəndə o tapşırığı output şəklində submit eləməlidir və göndərməlidir bizə nəticəni. O nəticəni bizə göndərməmişdən qabaq biz elə avtomatlaşdırma bir skript yazmışıq ki, orada MD5 ilə şifrələnir, xüsusi bir kod əlavə edilir faylın sonuna və bizə o fayl o şəkildə gəlməlidir daha doğrusu. Necə ki, generate olundu, o fayl dəyişdirilmədən bizə göndərilməlidir və biz diff əmri ilə həmin o kodu müqayisə edirik. Əgər tələbə o faylı dəyişdiribsə, bizə göndəribsə, o ortadakı fərq dərhal çıxır ortaya diff vasitəsilə. Biz diff vasitəsilə sonuncu həmin o key-i müqayisə edirik, bizim gözlədiyimiz faylından tələbənin göndərdiyi faylı müqayisə edirik. Əgər arasında fərq varsa, bilir ki, tələbə fırıldaqlıq eləyib, faylı dəyişdirib və yaxud da açıb əllə dəyişdirib. Hətta faylı açıb əllə dəyişəndə belə MD5 key-gen fərqli nəticə verir və həmin o key açar, fərqli olduğuna görə bilinir ki, fayl üzərində dəyişdirilibdir.
Onun için bu yani çok faydalı bir emirdir. Bunu her yerde istifade edebilirsiniz. Ve bugün grep emriyle devam edeceğiz. Ve grep çok mühteşem bir emirdir. Esasen de text faylarını işlemek için. Buna biz böyle deyirdik. Powerful searching tool. Yani çok güclü axtarış aleti diye tercüme edebiliriz. Ama esas məqsədimizin belə deyək də, bunun esas məqsədi axtarışdır. Search. Mətnin içərisində axtarış. Ancaq axtarışın nəticələri burada istifadə olunan parametrlərdən asılı olaraq fərqli ola bilir və bəzi hallarda siz şüurlu şəkildə, yəni on purpose bilərək müəyyən bir parametrləri istifadə etməlisiniz. Əks təqdirdə fərqli nəticələr çıxa bilər və buna görə də bir növ bu düzgün istifadədən asılıdır. Okay? Onun üçün istəyirsiniz gəlin başlayaq. Hal-hazırda baxım hər şey qaydasındadırmı? Səs gəlir, normal. Okay. Əla. Deməli, grep əmri, grep utility də demək olur buna. Bu əmr vasitəsilə biz mətnin içərisində axtarış edə bilirik. Məsəl üçün burada bir misal verilib. Grep Ford cars. Deməli, grep əmri iki parametr qəbul edir. Birinci parametr axtarılan mətn, pattern deyirlər buna və yaxud da bəzən keyword deyirlər. İkinci parametr isə faylın adı. Hansı faylın içərisində biz bunu axtarışı eləyəcəyik. Və əgər bu dörd simvol yan-yana tapılırsa, o zaman həmin sətirlər ekrana çıxır. Burada bir məsələ var. Biz axtarış, xatırlayırsınızsa biz list əmri istifadə eləmişdik və list əmrində ls, tutaq ki, biz deyirik work. Əslində, baxın, bizdə burada worklər varmı? Work yoxdur, amma ən azından cars var. Misal üçün, mən bu şəkildə axtarış eləsəm, ls cars, xatırlayırsınızsa biz demişdik ki, file name expansion mövzusunda demişdik ki, xüsusi simvollar müəyyən formaya reyat eləyir. Məsəl üçün, biz karşısından sonra sual işarəsi qoysaq, bu sual işarəsi bir dənə simvol deməkdir. Ulduz işarəsi qoysaq, bir neçə dənə simvol deməkdir və s. Düzdürmü? Və burada fikir verirsinizsə, biz ls cars yazdığımız zaman, ls cars yazdığımız zaman cars ilə başlayan bütün faylları çıxardır. Ulduz da qoymalıyıq mütləq. Lakin əgər bizim belə bir faylımız olsaydı, misal üçün new cars olsaydı və yaxud da my cars olsaydı, mən ls cars yazdığım zaman həmin new cars və my cars faylları gördüyünüz kimi ekrana çıxmır. Çünki bu file name expansion-da, yəni shell expansion-larda, yəni belə deyək, shell-la işlədiyimiz zaman biz hansı hərfi birinci yazmışıqsa, bu deməkdir ki, fayllarının adı bu hərflə başlamalıdır. Başqa çarəsi yoxdur. Əgər biz istəyiriksə ki, tərkib hissəsində cars olsun, o zaman əvvəlinə ulduz qoymalıyıq. Cars ulduz qoyduğumuz zaman, o zaman yəni my cars və new cars da ekrana gəlmiş olacaq. Çünki biz deyirik ki, əvvəlində nə simvol olursa olsun, hətta olmasa da olar. Olmasa da olar, onun üçün bizdə bu da cars da çıxır. Amma biz bu şəkildə yazsaq, mütləq və mütləq başlamaq deməkdir bu. Yəni cars ilə başlayacaq, ondan sonra nəsində arxasında olacaq. Grepdə isə elə deyil. Biz grepdə misal üçün Ford yazırıq. Bu şəkildə baxmayaraq ki, Ford başladır və gördüyünüz kimi Ford sözü olan sətirləri çıxardım. Lakin əgər mən sadəcə F yazsaydım, nə baş verəcəkdi? F olan sətirləri çıxardacaqdı. Baxın, F ilə başlamır bu sətir. Gördüyünüz kimi F ilə başlamır. Və yaxud da mən C desəydim, o zaman sətirdə C hərfi keçirsə, avtomatik həmin sətiri seçmiş olur. Gördüyünüz kimi burada C ilə başlamalıdır deyə bilmərik. Bu vəziyyətdə. Deyə bilməmiz üçün xüsusi metodlar var. Onlara regular expression deyilir. Onlara biz vaxt çatarsa inşallah baxacaq. Amma yadınıza qalsın ki, grep əmri literal matching deyilir. Yəni ki, olduğu kimi mətnin içərisində, sətrin içərisində axtarır. İstər ortada olsun, istər sonda, istər əvvəldə olsun, fərqi yoxdur. Taparsa, buna deyilə match olursa, o zaman sətir ekrana çıxır. Okey, bunun başqa hansı parametrlər var? Məsəl üçün, ignore case. Xatırlayırsınızsa, sort əmrində F
parametre var idi ki, böyük C hərfinə baxmadan axtarış eləsin. Burada da I hərfidir. Ignore case sözündəki I hərfidir, yəni I hərfidir. Və biz I hərfi istifadə etsək, o zaman böyük C hərfinə baxmadan bizə nəticələr ona uyğun veriləcək. Baxın, burada böyük şevi də çıxdı artıq. Amma əvvəl çıxmamışdı, gördüyünüz kimi. Niyə? Çünki biz dedik ki, böyük hərf də olsa, kiçik hərf də olsa qəbul elə. Çünki ignore case deməkdir. Case-i ignore etmiş olurum. Daha sonra N hərfi numeric sort kimi aklınıza qalmasın. Sort əmrində bu rəqəmsal sıralama idi. Əslində rəqəmsal digital deməkdir, amma numeric-in tərcüməsi rəqəmlərə görə, dəyərinə görə sıralamaq desəm daha uyğun olar məncə. Amma burada N hərfi yalnız və yalnız sətirin başına sətirin rəqəmini əlavə edir. Neçənci sətir, sətir nömrəsini əlavə edir və salam. Baxın, misal üçün biz əgər həmin əmri istifadə eləsək və N qoysaq, ya da siz dəyişək N qoyaq, neçənci sətir olduğunu biz ekranda görə bilirik. Yəni, nəticənin əvvəlinə sətirin rəqəmini əlavə edir. Və unutmayın ki, dostlar, bu əmir faylın özünü dəyişdirmir. Bu output sadəcə bizim ekranımızdadır. Faylın özünə dəymir, faylın özündəki məlumatları dəyişdirmir. Okay? Yəni, sadəcə output-la işləyirik biz. Və eyni zamanda cut, head, tail, sort, wc, div bu əmrlər də hamısı sadəcə çıxdı ilə, output-la işləyirlər. Okay? Yəni, faylın özünə dəymirik, toxunmuruq. Dəyişmək istəyiriksə, o ayrı bir metod var, onu biz inşallah baxarıq. Okay, sonra növbəti parametr v parametri. V parametri reverse match-dir. Sortda r parametri var idi, o tərsinə sıralayırdı. Amma burada reverse match tərsinə deyəndə sıralamaqdan getmir söhbət. Matching prosedurunun tərsinəsi deməkdir. Bu nə deməkdir? Məsəl üçün, normalda biz grab Ford desək, bu nə deməkdir? Bu cars faylın içərisində Ford varsa, o sətirləri ekrana çıxart. Əgər biz bunun qarşısına V parametri qoysaq, reverse, bu deməkdir ki, əgər cars fayllarının içərisində hansı sətirdə Ford varsa, onu ekrana çıxartma deməkdir. Yəni, tərsinə, tərkibində Ford olmayan sətirləri ekrana çıxart deməkdir. Okay? Yəni, tərsinə axtarır. Tərsinə axtarış o deməkdir ki, bizə müsəlçələ lazımdır ki, içərisində Ford olmayan sətirləri çıxartsın. Gördüyünüz kimi Ford yoxdur, amma bir dənə burada Ford var. Və bu niyə bir dənə burada var? Çünki F böyük kiçik F fərqi var. Bəs əgər istəyiriksə böyük kiçik fərqinə baxmayaq, o zaman biz I və yaxud önünə və yaxud da sonuna fərqi yoxdur və yaxud da hətta ayrı da verə bilərsiniz. Heç dəxli yoxdur, fərqi yoxdur. Və bu şəkildə versək, o zaman həmin Fordu da artıq çıxartmayacaq. Ignoring case eləyəcək, yəni böyük C hərfinə diqqət etmədən baxacaq Ford kəlməsidirsə və salam. Və bu şəkildə ignore ilə istifadə olunanda gördünüz kimi digər Ford-u da yığışdırmış olduq. Və nəticə itibarilə V-nin məqsədi nə idi? Tərsinə axtarış, yəni olmayanları çıxart. Olanları çıxart yox, olmayanları çıxart. Sonra C parametri var. C parametri də belədir ki, nəticənin özünü deyil, sayını çıxardır. Yəni, neçə sətir məç olunub, yəni uyğun gəlib. Məsəl üçün, biz grab Ford yazanda, bildiyiniz kimi, grab Ford yazdığımız zaman, Ford. Gördüyünüz kimi, 4 dənə nəticə çıxır. Ancaq biz C parametri istifadə eləsək, sayı sadəcə çıxacaq. 4 sətir məç olunub. Yəni, nəticənin özü deyil, neçə sətirdə Ford keçir. Və təbii olaraq da biz tutaq ki, I, V şəkilində div olmuş oldu. Nə ekrana çıxardacaq sizə? 8. Nəyə görə? Çünki toplam 12 sətir var. 12 sətirin içərisində Ford olmayan, adası deyil, 13 dənədir. Çünki biz yuxarıdakı əmrdə biz ignore case eləməmişdik. Amma burada ignore case elədik. Onun üçün toplam 13 sətirdir və biz bu Fordu ignore case ilə eləsəydik, o zaman 5 çıxacaqdı. Reverse elədiyimiz zamanda 8 çıxmış olur. Çünki 8 sətirdə Ford yoxdur. Amma 5 sətirdə Ford sözü var. Və bu şəkildə biz bunları birləşdirə də bilərik. Kombinasiya istifadə edə bilərik. Bu şəkildə parametrlər istifadə olunur. Və W parametri var. W parametri isə
exact match deyilir. Exact match ne deməkdir dostlar? Biz misal üçün xatırlayırsınızsa demişdik ki, sıfır versək, məsəl üçün, sətirdə harada sıfır varsa həmin sətiri seçmiş olur. Düzdürmü? Baxın, indi size maraqlı bir nəticə göstərəcəm. Grab 50 dediyimiz zaman, baxın, neçə dənə sətir seçildi. Və hər birində də 50 var. Amma 50 deyəndə 50 rəqəmi deyil, 5-0 şəklindədir. 650-də də 50 var. Misal üçün, 1500-də də 50 var, gördüyünüz kimi. Amma bizə lazımdırsa ki, konkret 50 olsun. Konkret 50 nə deməkdir? 5-dən qabaq heç bir şey olmamalıdır. Və 0-dan sonra da heç bir şey olmamalıdır ki, bu 50 olsun. Buna exact match deyirlər. O zaman bir tək nəticə çıxır ekrana. Çünki burada 50 bir dənədir. Həqiqi 50. Başa düşdünüz? Yəni, bu exact match bu deməkdir. Məsəl üçün, siz ola bilsin ki, sözlərin arasında, düzdür, bizdə elə bir söz yoxdur. Əslində, echo-dan istifadə edelim. Echo, daha doğrusu, biz LS, ulduz, Kars, ulduz desək, daha sonra biz bunu grep və dash W Kars desək, konkret Kars olan nəticə çıxardır. Amma biz W deməsək, my Karna New Cars'ı da ekrana çıxardı gördüyünüz kimi. Bir məsələ var ki, yaxşı, bəs bu necə işləyir? Məsəl üçün 10 desək, Cars bu şəkildə bir dənə 10 çıxır, amma W-ni yığışdırsaq, gördüyünüz kimi, digərlərdə çıxır. Məsələ bundan ibarətdir ki, dostlar, bu exact match dediyi zaman həmin simvolun əvvəlində boşluq və sonrasında da boşluq axtarır. Yəni, belə deyək də, həmin axtarışın kəlimə və kəlimə edildiyini təsəvvür edin. Bunun başında boşluq olmalıdır ki, biləsiniz ki, bu ayrı bir kəlimədir və sonunda da boşluq olmalıdır ki, siz biləsiniz ki, bu fərqli bir kəlimədir. Yəni, bax, bu misalda əslində ən yaxşısı budur. Bax, burada gördüyünüz kimi, Cars 2-ni də çıxardıb. Daha doğrusu bu misalda. Burada Cars 2-ni çıxarmayıb, sadəcə burada çıxardıb. Çünki nöqtə və ya boşluq həmin sözün fərqli bir söz olduğunu başa salır. Çünki nöqtə adətən cümlənin sonunda qoyula bilir və o nöqtə ayrıcı olmuş olur. Yəni, kars sözündən sonra nöqtə qoyulsa, deməli, bu söz bitdi deməkdir. Və yaxud da boşluq təb ya da ki, ümumiyyətlə, bitərsə, heç bir hərif gəlmirsə, o zaman bu da bir ayrıca bir fərqli bir kəlimə hesab edilir. Onun üçün W bunları da ekrana çıxartdı. Amma W-ni yığışdırdığım zaman gördüyünüz kimi Cars 2 də ekrana gəldi və My Cars və yaxud da New Cars faylları da ekrana gəlmiş olur. Okay? Grep nə qədər sualı olan varmı? Bunun üçün mən bura keçim. Sualı olan hələlik yoxdur. Okay? O zaman davam edirik. Əgər sualınız varsa dostlar, mikrofonunuzu istifadə edə bilərsiniz. Birbaşa yaza bilərsiniz. Qısaca mənə xəbər edin. İndi isə gəldik çox vacib bir mövzuya. Yönləndirmə mövzusudur bu. Və yönləndirmə mövzusunda 3 əsas standart belə deyək, termin var və yaxud da xüsusi bir mühit var ki, biz bunları bilməliyik ilk öncədə, daha sonra biz yönləndirməni öyrənməliyik. Deməli, standart input, standart output və standart error deyə bir terminlər var. Bu nə deməkdir, dostlar? Standart input bizim məlumat aldığımız, belə deyək, avadanlıqlar və yaxud da bir vasitə, bir yöntəm deyə adlandırılır. Yəni, bu vasitə də ola bilər, fayl ola bilər və yaxud da avadanlıq da ola bilər. Məsələn, biz öyrəşmişik ki, standart input dediyimiz zaman input olaraq klaviatura nəzərdə tutulur. Yəni, biz klaviaturanda məlumatı daxil edirik. Standart output olarsa, biz nəticəni harada görürük? Ekranda, monitorda. Deməli, bizim monitorumuz, ekranımız bizim standart output olmuş olur. Və bu əslində input və outputlar yönləndirilə bilər. Redirect deyilər, yəni başqa istiqamətə yönləndirilə bilər. Və bunun üçün də biz müəyyən bir metodlar göstərəcəyik sizə. Və bu yönləndirmələr bir neçə dənə əmrlər arasında da yönləndirilə bilər. Yəni sadəcə fayla deyil, hər hansı bir yerə deyil.
fayllar arasında da yönlendirilebilir ve bir fayldan o biri fayla yönlendirmemiz için pipe istifadə etməli, düz xətt istifadə olunur. Əgər fikir verdinizsə, bayaq mən ls ilə grepi birləşdirdim ki, orada müəyyən bir nəticə ekranı çıxardım. Əgər yeni bir metod görsənizsə gözünüzdə, deməli ki, bu mövzu təzədir və biz bunu işləyəcəyik. Və standart input, standart output dediyimiz zaman biz bunları belə deyək, yönləndirməzsək, default olaraq klaviatura və monitor qəbul edilir. Əgər yönləndirərsək, o zaman fərqli yer olacaq. Və burada misal üçün standart input redirection-dan başlayaq. Deməli, input redirection input qəbul etməkdir və biz normalda biz bunu klaviaturadan daxil edirik, ancaq biz bunu fayl şəklində də eləyə bilərik. Və bu işarə də, yəni belə deyək, kiçikdir işarəsi şəklində və yaxud da sola ox şəklində yadda saxlaya bilərsiniz. Bu oxların məqsədi əslində daha rahat yadda qalması üçün istiqamət şəklində qoyublar. Yəni bu sanki bunun qarşısında bir dənə də ox belə təsəvvür eləyin, düz xətt. Bu sola ox deməkdir. Və bu deməkdir ki, məlumat axınının istiqamətidir. Və bunu mən məsələn belə şəkildə göstərsəm, bax, əgər biz redirection-da input redirection istifadə ediriksə, sanki bu oxdur. Məlumat axınını göstərir. Hansı tərəfə axır məlumat? Və buna görə də biz redirection dediyim zaman input, əgər biz sol tərəfə qəbul ediriksə, sol tərəfdəki əmrə input qəbul ediriksə, o zaman bu standart input olur, redirection. Input redirection. Əgər sağ tərəfə olursa, standart output redirection olmuş olur. Yəni, olan nəticəni başqa bir yerə göndərmiş oluruq. Bu istiqamətdə göndərmişik. Yəni, məlumat axını, outputun axını, opsiyada da inputun axını şəklində qəbul edilir. Və müəyyən bir əmrlər var ki, onlar parametr olaraq faylın qəbul edir və bu da input rolunu alır. Məsəl üçün, xatırlayırsınızsə, cat cars. Burada bizim inputumuz, standart inputumuz nədir? File, cars faylıdır. Biz cars faylını input kimi qəbul edirik deyə biz bu məlumatları deməli cat əmrinə göndəririk. Cat əmri də həmin məlumatları qəbul edir. Baxın, biz klaviatura ilə məlumat daxil etmirik. Biz file göndəririk. Okay? Biz file göndəririk deyə file bizim burada input olmuş olur. Və faylın nəticələri cut əmrinə göndərildiyi üçün cut əmri də onu ekrana çıxardır. Okay? Bir texniki xəta yoxdur, ümid edirəm. Okay, hər şey qaynasında. İndi biz bu cut əmrindən biz faylı göndərməsək nə baş verər? Baxın, cut əmrinə enter bastım. Fayl adı vermədim. O zaman, əgər biz fayl adı verməmişiksə, inputumuz olur bizim klaviatura. Məsəl üçün, salam yazıram. Enter'a basıram, ekrana geri qaytarır. Niyə ekrana qaytarır? Çünki cat əmrinin funksiyası nə idi? Verilən faylı ekrana çıxartmaq, verilən faylın tərkibini ekrana çıxartmaq və yaxud da verilən məlumatı ekrana çıxartmaq. Düzdür? Gördüyünüz kimi eyni şeyi edir. Və çünki biz cat əmrinə biz fayl göndərməmişik. Onun üçün də bizim burada inputumuz klaviatura olmuş olur. Əgər fayl verərsək, bu o zaman fayl olur input. Klaviaturamız deyil. Aydındır. Lakin bəzi əmrlər var ki, onlar faylı input kimi qəbul edəmirlər. Məsələn, TR əmri. Xatırlısa bir gün demişdim ki, baxacaq buna. TR əmri inputu fayldan qəbul etmir. Məsəl üçün, belə bir şey eləsəyiz, məsəl üçün, cars. Bu şəkildə işləməyəcək. Amma biz bunu redirect eləsək, redirect nə idi? Xatırlısa yönləndirmə. Biz cars, cars faylının tərkibini TR əmrinə yönləndirsək, hə, o zaman TR əmri işləyir. TR əmri də funksiyası nədir gördüyünüz kimi? Deyirik ki, translate, balaca A-ları böyük A-lara çevir, dedik. Və buna görə də bizim hər yerdə balaca A artıq yoxdur, hər yerdə balaca A böyük A ilə əvəz edilib. Yəni, TR əmrinin funksiyası çevirməkdir. Nəyi nəyə çevirmək? Onu özünüz qərar verirsiniz. Məsələn, deyə bilərsiniz ki, müxtəlif formalarda verə bilərsiniz, bu şəkildə də verə bilərsiniz. Misal üçün, böyük hərflərin hamısını, kiçik hərflərin hamısını böyük hərflərə çevir desəniz,
bu şekilde bütün metni büyük harflere çevirmiş olur. Bunu farklı formada belə də vermək olur. Yani bunsuz versəyiz, belə deyək də, kvadrat skobkalarsız versəyiz, yenə də işləyir. Lakin xüsusi simvol ola bilər. Onun üçün adətən dırnaq içərisinə, ya tək ya qoşa dırnaq içərisinə alınması tövsiyə edilir. Biraz çətin olur, biraz sıxıcı olur. Onun üçün istifadə etdiyiniz zaman üzərindən keçə bilərsiniz. Amma skript yazırsınızsa, skriptlərdə istifadə olunacaqsa mütləq bunları istifadə etmək lazım. Çünki skript harada istifadə ediləcəyi, harada çalışdırılacağı, icra ediləcəyi bilinmədiyi üçün fərqli nəticə verə bilər. Onun üçün mütləq qaydalara riayət edilməsi tələb olunur. Qaydaq mövzumuza, deməli TR əmri gördüyünüz kimi fayl input kimi faylı qəbul eləmir. Və buna görə də biz redirection istifadə etmək məcburiyyətindəyik. Yəni məlumatları göndəririk TR əmrinə. Və burada müxtəlif dəyişikliklər edə bilərsiniz. Deyə bilərsiniz ki, məsəl üçün bütün rəqəmləri belə təyin edirik. Bütün rəqəmləri ulduz ilə əvəz elə. Məsəl üçün, ulduz gördünüz buna xüsusi bir müəyyən bir mənaya sahib olduğu üçün ekrana xəta vermiş oldu. Onun üçün biz bunu dırnaq içərisindən almalıyıq. Və gördüyünüz kimi bütün rəqəmləri biz ulduza çevirdik, şifrələdik bir növü. Yəni bu şəkildə redirection, input redirection istifadə olunur. Və sola, yəni sağdakı fayldakı məlumatı biz sola əmrə ötürürük. O istiqamət elə yadınızda qalsın. Növbəti əmr, standart output redirection. Burada da eyni məntiqdir. Sadəcə biz bu səfər əmrin outputunu fayla yönləndiririk. Fayla. Bu nə deməkdir dostlar? Məsəl üçün, belə bir şey olsa, grab Ford cars deyirəm. Və redirection edib Fords deyə bir fayl yaratması üçün belə deyə əmr veririk. Deməli, bu burada məsələ nədir? Əgər mən bu şəkildə çalışdırsam, gördüyünüz kimi sadəcə Fordları almış olur. Amma mən redirection eləsəm, burada nə baş verəcək? Deməli, biz bu əmrin nəticəsini, bax, ekranda gördüyünüz bu nəticədən gedir söhbət. Bu outputu biz başqa yerə yönləndiririk. Sual, əgər mən burada indi Enter-ə bassam, bu nəticə ekrana çıxacaqmı? Əslində, çıxmır. Niyə çıxmır? Çünki biz bunun nəticəsini fayla göndəririk. Və o faylın mövcud olub-olmaması önəmli deyil. Fayl olmasa da fayl yaradılacaq, varsa da üzərinə yazılacaq. Baxın, Enter-ə basıram. Gördüyünüz kimi ekranda heç bir şey yoxdur. Niyə? Çünki nəticə Fords faylına göndərdi. Gəlin baxaq görək Fords faylı varmı və içərisində nə var? Gördüyünüz kimi Fords faylının içərisində həmin nəticə var. Qısaca bu redirection deməkdir. Yəni nəticəni fayla göndər, outputu fayla göndər deməkdir. Okay? Bir məsələ var ki, mən misal üçün həmin faylı ignore case ilə istifadə eləsəm ki, böyük Fordu da götürsün və fayla göndər dediyim zaman əslində o faylın içərisində hal-hazırda 4 dənə sətir var. Və bunları da yenidən bir də mən bunu çalışdırdığım zaman əslində faylın altına və yaxud da sonuna əlavə etməlidir. Amma baxın, faylın üzərinə yazmış oldu. Və bu səfər 5 dənə sətir var. Əvvəlki 4 sətir yoxa çıxdı getdi. Nəyə görə? Çünki yadınızda qalsın, bu çox vacibdir. Həqiqətən çox kritik bir mövzudur. 2 dənə redirection istifadə etməsəniz üzərinə yazacaq və sizin əvvəlki bütün məlumatlarınız itəcək. Təsəvvür eləyin, siz 10 ildir log tutursunuz. Məsəl üçün, Azərsildə, Baxsildə, NAR-da loglar tutulur. Bir istifadəçilərin mesajları mı deyim artıq, xətaları mı deyim artıq, hamısı logu tutulur və log tutulduğu zamanda daima bu istifadə olunub. Və təzə bir işçi almışsınız, o da Linux-u təzə öyrənib və bilir ki, bu redirection yönləndirmə deməkdir. Və gəlir belə əmrə baxanda, skriptə baxanda, deyirə burada niyə 2 dənə də bula? Yəqin səhv olub, götürüb birini silir və Enter-ə basa təsəvvür edin, ora qədər olan 10 il ərzində tutulan bütün arxivin üzərinə sonuncu nəticəni yazır. Və salam, getdi. Onun üçün bu çox vacibdir. Əgər faylın silinməsini istəmirsinizsə,
mütləq 2 dənə redirection qoymalısınız ki, arxasını əlavə eləsin. Məsəl üçün, mən indi burada artıq Ford yox, məsəl üçün Chevy sözünü əlavə eləyib Ford'sa göndərirəm. Gəlin Ford failin içərisinə baxaq, gördünüz kimi, aha, indi Ford da qalıb, Chevy də var üzərində. Chevrolet'də. Gördünüz? Yəni, 2 dənə redirection olduğu zaman üzərinə yazmır, sonuna əlavə edir. Buna da append deyirlər. Append to the end. Sonuna əlavə eləyir. Okay, onun üçün redirection çox vacibdir. Bəzən də tərsinə, sizə lazımdır ki, hər zaman üzərinə yazsın. Siz götürüb 2 dənə redirection sayılır, hər dəfə altına yazacaq və bu şəkildə fayl şişəcək. Halbuki bir dənə qoymalıdınız ki, hər dəfə eyni şeyi yazsın. Çünki məlumat eyni şeydir. Bu istifadəyə görə dəyişir. Okay? Sual var mı bura qədər? Əla. Sual yoxsa deməli heç bir şey aydın deyil. Zarafat eləyirəm. Deməli, hər şey aydındır. Bir də standart error var, dostlar. Standart error da yalnız xətaları tutur, xətaları yönləndirir, xətaları yönləndirir. Hara yönləndirir? Biz verəcəyimiz fayla yönləndirir. Deməli, biz əslində bu standart errorların, daha doğrusu standart belə deyək, avadanlıqlar, avadanlıq demiyorlar, məsələn, device demiyorlar. Bunların hər birinin öz rəqəmləri var. 0, 1, 2 şəklində bölünübdür və 0 inputdur, 1 outputdur, 2 errordur. Və əslində, istərsəniz, mən bir dənə belə deyək, internetdə axtarım. std in, std out, std error. Bax, burada biz şəkillərdə də görə bilərik bunu. Deməli, standart input, outputda məntiq budur. Standart input klaviaturadan prosesə alınır. Standart output prosesdən displeyə göndərilir, amma standart error da displeyə göndərilir. Və biz bunu normalda belə deyək, yönləndirməsək, default olaraq susmaya görə ekrana göndərilir. Və bunların hər birinin öz rəqəmi var. Dediyim kimi, inputun dəyəri 0-dır, standart outputun rəqəmi 1-dir və standart errorun rəqəmi 2-dir. Yəni, burada da görə bilərsiniz, standart outputla standart error default olaraq monitora göndərilir. Amma keyboarddan gələndə standart in sayılır. Və burada biz nəyə demək istəyirik, dostlar? Deməli, biz redirection elədiyimiz zaman baxmalıyıq ki, nəyə redirect edirik? Məsəl üçün, bu eyni şeydir. Əgər biz bunun qabağına 1 qoysaq, bu nəticə etibarilə eyni şeyi ekrana çıxardacaq. Məsəl üçün, tutaq ki, W və də 50 qoyaq. Yəni, nəticə eynidir. Çünki 1 onsuz da standart outputdur. Və nəticə etibarilə həmin, bax bu 50 olan sətri ekrana çıxartdı, əlavə elədi failin içərisində. Yəni, 1 qoysaq da, qoymasaq da məntiq eynidir. Və yaxud da TR əmrində istifadə elədiyimiz zaman, TR əmrində, niyə belədi bu, bir də TR və, bəli, TR əmrində biz bunun qabağına 0 qoysaq, yenə də nəticə eyni olacaq. Çünki standart inin dəyəri 0-dır, standart outun dəyəri 1-dir, standart errorun dəyəri 2-dir. Bu rəqəmlər istifadə olunmur. Ancaq biz bunları istifadə edə bilərik müəyyən bir məqsədlə, müəyyən bir yerlərdə, kombinasiyalarda və s. Deməli, gəlin indi standart errora baxaq. Baxın, mən deyirəm, cut nə bilim nə, nə olursa olsun da, belə deyək. Gördüyünüz kimi, dostlar, ekrana xəta çıxır. Belə bir fayl yoxdur. Bunu mən də bilməm yoxdur. Amma bu xəta niyə ekrana çıxır? Çünki standart error birbaşa ekrana çıxır. Elə quraşdırılıb ki, standart error ekrana çıxır birbaşa. Və əgər o fayl olsaydı, məsəl üçün belə deyək, mən cut Ford yazıram. Görsünüz, Ford ekrana xəta şəkilində çıxır, amma Ford yazsam nəticəsi çıxır. Yəni, standart out da ekrana gəlir, standart error da ekrana gəlir, default olaraq, susmaya görə. Amma biz bu xətaları müəyyən bir fayla yönləndirə bilərik. Bir sual yaranır ki, yaxşı, bəs mən bu xəta var, cut Ford. Mən bunu, məsəl üçün, error faylına göndərə bilərəmmi? Baxın, mən bunu error fayla göndərə bilərəmmi? Cut error. Baxın, boşdur. Yox, göndərə bilmədim. Demək ki, xəta olduğu zaman siz xətaları, daha doğrusu belə deyək də, siz bütün nəticəli, bütün outputu fayla göndərə bilməzsiniz. Successful, müvəffəq olan outputları
file'ın tərkibinə göndərə bilərsiniz. Məsəl üçün S desəm, hə, bu zaman göndərdi və error file'ın içərisində gördüyünüz kimi Ford'u çıxartmış oldu. Lakin, əgər biz sadəcə xətaları göndərmək istəyiriksə, o zaman biz bu redirection istifadə edə bilmərik. Bunun qarşısında bir var deməkdir, onun üçün. Bunun qarşısında bir var, onun üçün biz göndərə bilmirik. Xətaları göndərmək üçün bu biri biz dəyişib iki eləməliyik. O zaman xətalar, bəli, error faylına gedəcək. Gördüyünüz kimi ekrana xəta çıxmadı. Cat error desək və gördüyünüz kimi error faylın içərisində həmin xətalar saxlanılır. Və yaxud da mən indi tutaq ki, Ford yox, Fordlar desəm, yenə də xəta ekrana çıxmadı və error kodun error faylının içərisində baxın, Fordlar oldu. Ford yoxa çıxdı, əvəzində Fordlar gəldi. Yəni, üzərinə yazdı. Yenə də eyni məntiqlə, əgər siz bu xətaları saxlamalısınızsa, arxivləməlisinizsə, loglamalısınızsa, unutmayın ki, iki dənə böyükdür işarəsi qoymalısınız, iki dənə redirection qoymalısınız. O zaman, arxasına əlavə etmiş olur və hər dəfəsində siz tutaq ki, nə axtarış edirsəniz, o xətalar faylın içərisində tutulur. Gördüyünüz kimi Fordlar xətası, Ford xətası, Chevy xətası və burada artıq ayrı-ayrı xətalardır. Qısaca, yönləndirmədə, əgər siz bunu istifadə edirsinizsə, bu deməkdir ki, siz input olaraq, belə deyək, faylları input olaraq qəbul edirsiniz faylın içərisindəkini. Əgər bunu istifadə edirsə, o zaman nəticəni ekrana çıxardırıq. Əgər xətaları sadəcə tutmaq istəyirsə, o zaman 2 ilə qoymalıyıq. Bunu da xatırladım ki, qabağında 0, bunun qabağında 1 var. Amma biz bunları 1 ilə 0 adətən yazılmır. Lazım olarsa yazılır, lazım olmazsa yazılmır. Və bu rəqəmləri biz başqa necə istifadə edə bilərik? Baxın, and redirection 1 də qoyanda, and o deməkdir ki, həm də ekrana çıxart. Məsəl üçün, biz deyirik ki, control, ay qardaş, nə varırsın? Control U. Tutaq ki, biz deyirik ki, burada xəta var idi. Hə, error. Bax, bunu Ford, tutaq ki, belə deyək, LADA şəkilində axtarış edirik və bu xəta çıxaracaq, düzdürmü? Və xətanı göndərəcək error faylının içərisində. Əgər biz burada end 1 şəkilində qoysaq, xətanı biz ekranda da görə bilərik. Lakin, bir deyək, və biz deməli xətanı həm belə deyək, bu normalda skriptin içərisində istifadə olunmalıdır. Bu mən indi birbaşa shell-də istifadə edəndə bu işləmir. Onun üçün biz gərək nəzərə alaq ki, fərqli formada mən bunu istifadə etməyə çalışım. Baxaq görək. Deməli dostlar, bu end vasitəsilə biz həm standart out-a, həm standart error-a təsir eləyə bilirik. Dedim ki, bu skriptin içərisində olmalıdır. Əslində, skriptin içərisində olmadığına görə burada tanımır onu. Deməli, biz eyni zamanda deyə bilərik ki, məsəl üçün, həm ekrana çıxartsın, həm də belə deyək, xətanı da tutsun və s. Bu şəkildə siz bu standartlarla işləyə bilirsiniz. Həm input, həm output, həm də standart error şəkilində. Məsəl üçün, burada file redirection-da gördüyünüz kimi həm normal output da var, həm də error faylına göndərilməsi də var. Və məsəl üçün, biz bunu yenə də göstərməyə çalışım. Baxın, görüm alınacaqmı. Deməli, biz desək ki, həm də error, force faylımız var, düzdür. Desəm ki, 1 və standart error-ı da çıxart. Burada yenə də. Error. Deməli, biz həm bura, həm də bura error faylına göndəririk. Deməli, force, gördüyünüz kimi force xətası, baxın, force xətası həm ekrana çıxır, həm də fayla göndərilir. İndi biz cat error desək, burada gördüyünüz kimi
Hal-hazırda error'un içerisinde olan məlumatları görürsünüz ekranda. Və bu həm faylın elə bilir ki, içərisində də yaza bilir, həm də belə deyək, ekrana həmin xətanı çıxartmış olur. Yəni qısaca bu həmin standart out, in və belə deyək, in, out və error fayllarını redirectionlarında üzərində işləyə bilirsiniz və bir neçə yerə yönləndirə bilirsiniz. Yəni same place as standard error, same place as standard input bu şəkildə fərqli yerlərə də göndərə bilirsiniz. Okay? İndi isə gəldik pipe mövzusuna. Pipe mövzusu buna inter-process communication deyilir. Yəni proseslərin içərisində bir-birinə əlaqə, əmrlərin əmrlər üzərində təsiri belə deyək. Yəni fərqli əmrlər ilə bir-birləri belə deyək, nəticələri birləşdirmək və yaxud da nəticələrlə işləmək. Məsəl üçün biz belə bir şey istifadə edə bilərik. Biz pipe-in funksiyasını mən ilk öncə onu izah edeyim. Pipe əmrinin pipe-in funksiyası bu deməkdir ki, pipe-in solundakı əmrin nəticəsini sağdakı əmrə input olaraq göndər. Bu nə deməkdir dostlar? Məsəl üçün belə bir misal verək. Biz normalda bilirsiniz ki, grep istifadə etdiyimiz zaman grep demişdi ki, iki parametr qəbul edir. Birinci nəyi axtarırıq? Pattern, yəni ki, biz faylın içərisində nə axtarırıq? İkincidə isə biz faylın adını veririk ki, bu faylın içərisində axtar. Ancaq belə bir şey eləsək, məsəl üçün cat cars. Bu da faylın nəticəsini ekrana çıxardır. Əgər mən pipe qoysam və daha sonra grep forward istifadə eləsəm, baxın, nəticə grep əmrinin nəticəsi ilə eynidir. Amma burada nə baş verir? Fikir verin, grep əmrinin ikinci parametri yoxdur. Forward-dan sonra heç bir parametri verməmişəm. Yəni, forward-dan sonra mən normalda nə eynirdim? Cars yazırdım. O cars nə idi bizdə? O bizim faylımız idi. Input faylımız idi. Həmin o input faylın içərisində grep axtarış edirdi. Amma biz pipe istifadə elədiyimiz zaman bizim inputumuz bu pipe-dan öncəki əmrində belə deyək, ortaya çıxan nəticədir. Bizim inputumuz pipe-dan öncəki əmrin outputudur. Yəni cat cars-ın nəticəsi nədir? Nəticəsi budur. Düzdürmü? Cat cars əmri istifadə eləsək bu nəticəni çıxardır ekrana. Və biz bu nəticəni bir növü bundan sonraki əmrə göndərdiyimiz zaman grep üçün bu input olmuş olur. Və grep həmin fayl əvəzinə bu pipe-dən öncəki output-u qəbul edir input olaraq. Onun üçün də biz sonunda burada cars yazmamalıyıq. Cars yazdığımız zaman artıq bu düz işləməyəcək. Bu cars həm də elə bir ki, başqa şey də axtarmış olur. Məsəl üçün, siz burada istədiyiniz şeyi yazıb, gördüyünüz kimi, yəni cars eyni olduğuna görə xəta verməmişdi. Yəni, siz burada faylın adını yazmamalısınız. Çünki input olaraq, onsuz da biz cat cars-dan bu nəticəni əldə etmişik. Okay? Yəni, məsəl üçün, kolon ilə bir şey göstərsək, gördüyünüz kimi bu faylın, ən son verilən faylın üzərində axtarış eləmiş olur. Əvvəlki verdiyimiz faylın artıq məlumatını itirmiş olur. Buna görə də biz mütləq nə etməliyik? Faylın sonunda adını verməməliyik ki, biz bundan öncə gələn faylın inputunu oradan götürək. O faylın outputunu götürək, inputumuz olsun. Yəni bu şəkildə biz faylların arasında üzr istəyirəm, əmrlərin arasında keçidləri istifadə eləyə bilərik. Məsəl üçün, gəlin indi kombinasiya eləyək. Məsəl üçün, biz nə demişdik? WC əmri nə idi? Neçə sətir var, neçə simvol var, neçə hərif var? Bu şəkildə işləyirdik, xatırlayırsınızsə. Məsəl üçün, mən belə bir kombinasiya eləyə bilərəm. Grep Ford deyirəm və Cars deyirəm. Daha sonra WC əmri istifadə eləyirəm və cavabda 4 çıxır. Deməli, bu nə deməkdir, dostlar? Biz deyirik ki, grep for cars əmrini istifadə elə və bunun cavabı hər nə olacaqsa, bunun outputu WC əmrinə göndərilir. Və WC əmrinə göndəriləndə WC əmri L parametrini istifadə edir həmin o nəticəyə görə və L parametrdə neçə sətir var funksiyasını daşıdığına görə bizə neçə sətir olduğunu ekrana çıxartmış olur. Okey? Və istəsəz bu W ilə W əvəz eləsəz 20 sözdən ibarətdir grep Ford'un nəticəsi.
Və yaxud da neçə simvoldan ibarətdir? 151 simvoldan ibarətdir. Yəni, mən burada nəyə dəyişdirirəm? Sadəcə WC-nin parametrlərini dəyişirəm. Çünki burada Grab Ford Cars əmrindən gələn nəticədən asılıdır. Okey? Ya buna görə də siz nə edə bilərsiniz? Məsəl üçün siz LS əmrindən istifadə edə bilərsiniz. Mənə maraqlıdır ki, məsəl üçün Cars ilə başlayan neçə fayl var? Nə edə bilirik? Yazırıq ki, Cars ulduz. Bu bizə Cars ilə başlayan faylların siyasını verir. Və daha sonra bunu pipe edirəm WC-yə və deyirəm ki, 13 dənə fayl var. Gördünüz? Yəni, misal üçün Cars ulduzla qoysaq qabağına 13 dənə nəticə çıxır. Yəni, biz artıq bunu əziyyət çəkib saymaq məcburiyyətində deyirik. Məsəl üçün, siz hər hansı bir başqa bir əmrdən də işləyə bilərsiniz. Məsəl üçün, grab, tutaq ki, Chevy deyək və ignore case deyək ki, qoy böyük Chevy-ni qəbul eləsin. Və daha sonra nə edirik? Sort əmri. Məsəl üçün, bunları sıralasın. Və mən əmri faylın adını yazmadım. Bu da cars, sort. Vəli, əmr budur. Və nə baş verdi? Mən nəticəni sort əmrinə göndərdim. Və siz nə edə bilərsiniz? Bunları kombinasiya edə bilərsiniz. İndi belə sizə maraqlı bir şey göstərim. Deməli, cat cars, düzdür. Sizə bir tapşırıq verilsə ki, bu Chevy ilə Ford arasındakı olan sətirləri ekrana çıxardın. Okay? Sadəcə bunu ekrana çıxarmaq lazımdır. Biz bunu necə edə bilərik? Burada indi biz brainstorm eləməliyik, yəni bir beynimizi işlədib bir metod tapmalıyıq. Biz artıq pipe bilirik. Pipe ilə əmrləri birləşdirə bilərik. Aranızda var mı elə bir şəxs ki, bu tapsın görək, bunu biz necə eləyə bilərik pipe-dan istifadə eləyərək? Hansı əmrləri birləşdirə bilərik? Baxın, mənə lazım ki, bu ortadakı sətirlər sadəcə ekrana çıxsın. Bunu biz necə eləyə bilərik? Əgər sizə sətir sayı lazımdırsa, mən sizə cat-in N parametrini demişdim xatırlayırsınızsə, sətirin nömrələrini çıxardır və tapşırıq belədir qısaca. 6-dan 9-a qədər olan sətirləri ekrana çıxartmalıyıq sadəcə. 6, 7, 8 və 9. Və biz bunu necə eləyə bilərik? Bizim bugünə qədər öyrəndiyimiz əmrlərdən hansıları birləşdirə bilərik? Birə bir fikirləşin, sizcə hansı ola bilər? Hansı əmrlər? Bəli, misal üçün, head əmri ola bilər, amma head əmrində aralıq vermə imkanı yoxdur ki. Gəlin baxaq. Head, tutaq ki, head 6 və 10. Cars desək, yəni çıxartmır. Və xəta verir. Cannot open 6-10. O elə bilir ki, həm 6-10 deyə bir fayl var, bir də cars fayl var. Onu siz ilk 10 səhifə sətrinə ekrana çıxarsınız. Deməli, bu olmur. Deməli, head əmri ilə biz müəyyən bir sayda sətir ekranı çıxarda bilirik. Və bir də başqa bir əmrimiz var idi ki, sondan çıxarda bilirdi. O zaman biz bunları birləşdirə bilmərikmi? Deməli, biz bunları birləşdirərək nə edə bilərik? Əslində, bu spotlight hər dəfə diqqətimi çəkir. İndi spotlight o deməkdir ki, mən artıq paylaşılmış ekranımı görmürsünüz. Hə, indi görürsünüz. Bu arada cavab var mı? Onu gözləyirəm. Hələlik cavab yoxdur deyəsən. Okey, dostlar, biz ne edə bilərik? Deməli, biz əmrləri birləşdirə bilərik. Və əmrləri də birləşdirdiyimiz zaman hansı əmrləri birləşdirməliyik, onu düşünməliyik. Və xatırlayırsınızsə, mən nə demişdim? Sətirlərin rəqəmlərini ekrana çıxarmışdım ki, sizə rahat olsun. Deməli, Chevy ilə Ford-un arasındakı sətirlər 6 ilə 9 olduğuna görə biz 2 əmri birləşdirməliyik. Hansı əmrlərdir bunlar? Head əmri. Yuxarıdan aşağıya doğru çap eləyəcəyik, ta ki bu Forda qədər, yuxarıdan aşağı hamısını çap eləyəcəyik ekrana və daha sonra tail əmri ilə geriyə çap eləyəcəyik. Deməli, baxın, birinci əmrimiz nədir? Ford hara qədər idi? 9-a qədər. Deməli, 9 desək, nə olur? Həmin Forda qədər biz ekrana çıxartmış oluruq və bundan sonra pipe istifadə eləyərək tail əmrini işə qoşuruq və deyirik ki, tail neçə sətir altdan yuxarı saxlamalıdır? Baxın, Chevy daxil olması üçün Chevy, Fiat, Honda, Ford. Deməli, son 4 sətiri saxlamalıdır ekranda. Onun üçün də biz burada birləşdirdiyimiz zaman yalnız Chevy ilə Fordu ekrana çıxartmış olduq. Düşünürsünüz dostlar, burada gördüyünüz kimi inter-process communication prosesi baş verir. Yəni, əmrlərin öz aralarında kommunikasiya baş verir və nəticə
sonda ekrana çıxır. Və nəticə itibarilə biz iki əmri birləşdirmiş olduq. Head əmri ilə 9-a qədər çap elədik, ondan sonra 4-ə qədər. İndi misal üçün eyni sualı versəm sizə ki, məsəl üçün burada Volvo-dan Chevy-yə qədər ekrana çıxartmaq lazımdır. O zaman cavab nə olacaq? 4, 5, 6-cı sətirlər ekrana çıxmalıdır sadəcə. O zaman head ilə tail-i necə birləşdirməliyik, hansı rəqəmləri istifadə etməliyik? Buna misal üçün cavab versəniz. Deməli, hələ ekrana gəlib çıxmayıb. Aha. Okey, deməli biz 6 deyirik head olaraq. Amma faylın adını verməmişik. Bu da mütləq faylın adını vermək lazımdır. Faylın adını verməsək, bu bilməyəcək hansı fayldan gedir söhbət. Deməli, head minus 6 deyirik, ilk 6 sətri çıxardır. Daha sonra tail mənfi 3 deyirik və o da 3 sətri saxlayır. Amma tail-dən sonra da biz faylın adı verməməliyik. Xatırlayırsınız, sizə demişdim bunu. Yəni, mütləq biz tail-dən sonra nəticə ilə işləmək istədiyimizi vurgulamalıyıq. Əgər biz tail-dən sonra faylın adını versək, o zaman gördüyünüz kimi həmin faylın son 3 sətirini ekrana çıxartmış olur. Onun üçün diqqətli olmaq lazımdır. Bu faylın adı verilməməlidir. Bəli, doğru cavab isə budur. Və burada biz əmrləri birləşdirdiyimizə görə müəyyən bir fərqli metodlar da edə bilərik, apara bilərik. Məsəl üçün biz deyərik ki, cat cars deyərik. Daha sonra deyərik ki, bunun nəticəsindən biz tutaq ki, gəlin belə deyim də dostlar, baxın, sizə bir tapşırıq verilir. Yalnız Fordları, Fords faylına belə deyək, bunu sona saxlayın. Ford faylına saxlayın. Faylına göndərin. Okay. Deməli, yalnız Fordları bahalıdan ucuza sıralayaraq Ford faylına indi burada təbii ki yeni bir sətirə keçməsi üçün mən məcbur bu boşluqları qoyacağam ki oxuna bilsin. Deməli nədir? Yalnız Fordları bahalıdan ucuza sıralayaraq Ford faylına göndərin. İndi bu cümlə biraz erməni budaq cürməsi kimi çıxdı. Sadəcə mən burada tapşırıqları birləşdirirəm. Onun üçün cümləni bəlkə də düzəltmək olar. Siz də təklif edə bilərsiniz ki, cümləni bu şəkildə qursa daha uyğun olar. Məqsəd nədir dostlar? Cars faylına sadəcə Fordları alacağıq. Daha sonra onları qiymətinə görə sıralamalıyıq. Bildiyiniz kimi bahalıdan ucuza doğru, yəni ən bahalıdan ən ucuza doğru sıralamalıyıq və nəticəni də Ford faylında saxlamalıyıq. Yəni tapşırıq bundan ibarətdir. Deməli çox yaxınsınız. Beyrək bəy, 5 demişsiniz amma nə 5? Field deyə bir parametri, sortdakı F parametri field deyil ki, sortdakı F ignore case deməkdir, fold sözündən gəlir. Və sütunu verə bilməyiniz üçün K parametrini istifadə eləməliydiniz. Üstə gəl, nömrəyə görə sıralamalısınız, numeric sorting eləməlisiniz. Və üstə gəl, tərsinə sıralamalısınız və buna görə də bəli, nəticə artıq dəyişmiş olur və indi isə doğru cavabı vermiş olursunuz. Və indi baxaq görək, həqiqətən elədimi. Cat cars, bu birinci əmrimizdir. Daha sonra dedi ki, biz bunun içərisində Fordları tapmalıyıq. Amma bütün Fordları desək, ayı da qoymalıyıq ki, böyük Fordu da qəbul eləsin. Daha sonra, bu səhv deyildir, misalcə əlavə elədim bunu. Daha sonra biz bunu sortlamalıyıq. Nəyə görə sortluyuruq? Deyirik ki, K5, 5-ci sütuna görə. Çünki qiymətlər 5-ci sütundadır. Və rəqəm olduğuna görə biz bunu numeric sort eləməliyik, N parametrini qoymalıyıq. Və demiş idi, tərsinə sıralamalıyıq deyə R parametrinə qoyuruq ki, reverse sorting olsun. Və nəticə itibarilə də faylı adı da verilibdir. Deməli, harada saxlamalıyıq? Ford faylında saxlamalıyıq.
Və desəydi ki, force failına əlavə et desəydi, o zaman bura bir dənə də redirection qoymalıydıq. Amma hal-hazırdakı vəziyyətdə bu da kifayət eləyir və enter basdığımız zaman gəlin baxaq indi force failin içərisində nə var. Gördüyünüz kimi yalnız fordlar var və bahalıdan ucuza doğru sıralanıbdır. Okay. Bax, bu kombinasiya bu deməkdir, dostlar. Və bizim əslində bitir mövzusuna baxıb, daha ondan sonra bitirsəm, bitirməyimiz daha yaxşı olar. Deməli, T əmrində bir məsələ var, dostlar. Əgər mən desəm ki, siz bax, bu tapşırığı bir də gətirəm ekrana. Sadəcə burada sıralama söhbətini yığışdırıram, sona qoyuram. Deyirəm ki, Fordları Ford faylına göndərin və sonra qiymətinə görə sıralayın bahalıdan ucuza doğru. Olarsa nə baş verir? Baxın, bu tapşırığı yerinə yetirməyimiz üçün biz bayaqçı əmrə baxsaq, gördüyünüz kimi biz bu Ford'u ne eləməliyik onda? Gətirib qoymalıyıq ortaya. Ford'u tapandan sonra biz göndəririk Ford faylına, Ford faylına və ondan sonra sort eləməliyik də güyə. Əslində belə eləməliyik. Lakin baxın nə baş verir? Sortlama baş vermir. Bəs hanı bunun nəticəsi? Ford desək, Ford faili nə deyil? Ford failin içərisində baxsaq, görəcəksiniz ki, orada sıralanmış vəziyyətdə deyil. Sıralanmış vəziyyətdə deyil. Hə, əgər nöqtəli vergül qoysaz, o zaman siz təzədən Ford'su da əlavə eləməlisiniz. Amma bu da olmaz. Niyə? Çünki həmin bir əmr içərisində baş verməlidir bu. İki əmr istifadə etməməlisiniz. Yəni, yalnız piping ilə olmalıdır. Burada problem nədir, dostlar? Problem ondan ibarətdir ki, redirection, həmin bu göndərmə işarəsi, məlumat axınını sonlandırır. Okay? Yəni, məlumat axını burada bitir. Ondan sonra sort əmrinə heç bir şey gəlmir. Və buna görə də biz bu metodla bunu eləyə bilmərik. Linux'da bunu eləyə bilməmiz üçün T deyə bir metod var. T əmri. T əmri ilə siz məlumatı aşağıya fayla ötürə bilirsiniz. Və həmin o məlumat axınını təzədən davam elətdirə bilirsiniz. Buna niyə T deyirlər? Təsəvvür edin, bu su turbasıdır və su turbasından siz bir çıxış qoymalısınız. Məsəl üçün, ümumi bir su kanalıdır və qonşu pulunu ödədi və oradan su xətti çəkilməlidir ona. Neyin illər? Ortaya bir dənə T şəklində bir üç bucaq qoyulur, yəni üç çıxışlı bir şey qoyulur və buradan qonşuya su verilir aşağıya. Yenə də su axını davam eləyir. Bunun üçün buna T hərfinə T adı verilibdi, T utility şəklində verilibdi və buna görə də T-nin mahiyyəti məhz bundan ibarətdir. Məlumat axınını başqa bir istiqamətə yönləndirir. Və bunun üçün biz nə etməliyik? Həmin əmri istifadə etdiyimiz zaman sadəcə bu redirection əvəzinə pipe və T yazırıq. Pipe və T yazdığımız zaman nə baş verir? O nəticə force failına göndərilir və bura qədər olan nəticə bunun üzərindən keçir, davam eləyir sorta və bu şəkildə artıq sortlaşdırma da ekranda baş verə bilir. Okay? Yəni, bunun mahiyyəti bundan ibarətdir, dostlar. T əmri ilə siz ortada nəticələri fərqli bir yerlərə ala bilirsiniz. Və bu T əmri ilə siz müxtəlif fayllar da hazırlaya bilərsiniz. Məsəl üçün, budakı T redirection əvəzində Cars'dan sonra deyə bilərsiniz ki, T Cars, məsəl üçün. Ya da siz gəlin bunun qabağına biz N qoyaq ki, qoy Cars faylını Cars 2 şəklində istifadə eləyək. Gördüyünüz kimi bax, həm burada biz Cars 2 yaradırıq. Daha sonra gedirik Ford şeyləri, daha sonra Fordları tapırıq. Daha sonra bundan sonra bir dənə də T qoyub, məsələn qoya bilərik ki, sorted faylı qoya bilərik və daha sonra da nə edə bilərik? Nəticə itibarilə neçə sətirdən ibarətdir nəticə deyə. Və yaxud da nə demək olar? Sonuncu daha doğrusu elə belə deyək, fayl maşınların adını sadəcə ekrana çıxartmaq üçün, məsəl üçün cut əmrindən istifadə edə bilərik. Deyə bilərik ki, sadəcə birinci sütunu ekrana çıxart. Field demişdim axı, düzdür. Birinci fieldimiz orada nədir bizim delimiterimiz? Gəlin bu delimiterdən qabaq baxaq görək bizim output nədir? Hə, düzdür də, sıra nömrə verdiyinə görə biz sıra nömrələrini ekrana çıxartdıq. Bizə lazımdır ki, ikinci sütunu çıxartsın və ikinci sütunda da işləməməsinin səbəbi təbimiz bizim fərqli olduğuna görə mən Cars faylının adını dəyişirəm. Daha doğrusu, lap başa gələrək Cars və T
tab faylını istifadə edirəm ki, sadəcə faylların adını çıxarda bilə. Əslində, faylın adı məntiqsizdir. Gəlin, modelini çıxardaq. Mustang, Bronco LTD və Thunderbird çıxmış olur. İndi gəlin bu faylı biz incəliyək, daha çox bu əmri incəliyək. Dedi ki, Cars faylını ekrana çıxart, amma bunu Cars 2 olaraq ekranda saxla. Və bu nömrə ilə bir yerdə saxlanmalıdır, düzdür mü? Gəlin, istəyirsiniz, baxaq. Cat Cars 2. Gördüyünüz kimi nömrəli şəkildə saxlayıb Cars 2-ni. Okey, əla. Daha sonra dedi ki, Fordları sırala tap və onu da Ford şəklində saxla yaddaşda. Cut Fords. Gördüyünüz kimi sadəcə Fordları yadında saxlayıb, yenə də sıra nömrəsi qabağında. Və sonra da sortlaşdırdıqdan sonra Sorted adında faylın içərisində saxlamalıydıq. Sorted, baxdıq ki, aha, nəyə görə sortlaşdırmışıq? Mən əslində orada verməmişdim, ha, nəyə görəsə? RNK 5, hə, 5 yox, biz 6 verməliydik, çünki sütun dəyişir. Amma bu, baxın, tərsinə sıralayıb buna görə. Və nəticə itibarilə də bizdə ekrana nə çıxır? İkinci, üçüncü sütun demişdi ekranı çıxart, sadəcə maşının modelləri ekranda qalmış olur. Yəni, bu da biz bunu 6 desək, desalam, qiymətinə görə sıralanmış olur. Okey? Yəni, başa düşdüyünüzdə dostlar, bu əmrin içərisində əmri bir-birinə göndərə-göndərə nəticələrlə işləyirik və ortada fərqli fayllarda saxlaya bilərik. Və bu T əmri həm də bir neçə dənə fərqli adda saxlaya bilir. Məsəl üçün, deyə bilərsiniz ki, sorted, ondan sonra sıralı, ondan sonra, məsəl üçün, nə demək olar, növlər və s. Yəni, bu fərqli adlarda saxlamış olur. Və biz LS desək, görürsünüz ki, burada həm növlər var, həm sıralı var, həm sorted var. Yəni, demək istəyirəm ki, T-dən sonra siz bir neçə dənə fayl adı da verə bilərsiniz, həmin nəticələri həmin fayllarda saxlamış olur və nəticə itibarilə bu belə deyə, nəticəni biz evdə, nəticəni bu şəkildə görmüş oluruq. Okey? Mən gələn həftə bu təkrarla başlayacağım. Əslində təkrarı bir növ bu əmr üzərindən eləsə daha yaxşı olar. Yəni, əmri xatırlayırıq mı, başa düşmüşük mi, məqsəd nə idi və redirectionlərlə əlaqədərdir, bir iki nəlməsinlərə yenə də baxmaq vaxtımız olarsa baxarıq. Və gələn həftə 6-da nə edəcəyik? Deməli, dev naldı, here document, iki dənə şey qalmışdı, bunları yetişdirə bilmədim. Əslində keçə bilərəm, amma biraz tələsik olmuş olacaq. Onun üçün bunları saxlayaq gələn həftəyə, gələn həftə yeni mövzuya da başlayarıq və bunu bitirdikdən sonra təbii ki. Okey? Belə dostlar, təşəkkür edirəm iştirakınıza görə. Ümid edirəm ki, faydalı olmuşdur. Suallarınız varsa, dediyim kimi yenə də çəkinməyin, göndərə bilərsiniz. Və gələn həftə yenə 4-cü günün axşam saat 6-da Bakı saati ilə inşallah burada olarıq, inşallah yenə görüşərik. Uğurlar olsun və belə deyək, çalışın, o vaxta qədər salamat qalın, özünüzdə müğayət olun, hələlik.